Ermənistan növbəti dəfə bayraqla bağlı təxribat əlatdı. Bu dəfə hansı çirkin əməl törədilib? Bu barədə bir qədər sonra. Axşamınız xeyirli olsun, hörmətli tamaşaçılar. Günün əsas xəbər buraxılışında mən Aynur Kərimli sizi salamlayıram. Öncə anonslardan başlayaq. Bu illər ərzində Fransanın da birbaşa Ermənistana bu tələbinin qoyulmasının da şahidi olmamışdıq. Ceyhun Bayramov Fransalı həmkarına tarix dərsi keçdi. Ermənistandan Azərbaycana qarşı növbəti təxribat, bayrağımız yandırılmış formada təsvir edildi. Azərbaycan Türkiyə ilə birgə pilotsuz uçuş aparatı istehsal edəcək. Müdafiə Nazirliyi Baykar şirkəti ilə protokol imzaladı. Anadolu Qartalı 2023-ə start verildi. Hərbi hava qüvvələrimiz qardaş ölkədə təlimlərə başladı. İndi isə daha ətraflı. Azərbaycan, Türkiyə və Türkmənistan arasında gömrük əməkdaşlığı üzrə birgə məşvərət komissiyası yaradılacaq. Bu barədə Prezident İlham Əliyev fərman imzalayıb. Memorandum qüvvəyə mindikdən sonra Dövlət Gömrük Komitəsi onun müddəalarının həyata keçirilməsini təmin etməlidir. Xarici İşlər Nazirliyi anlaşma memorandumunun qüvvəyə minməsi üçün zəruri olan dövlət daxili prosedurların yerinə yetirildiyi barədə Türkiyə hökumətinə bildiriş göndərməlidir. Davam edirik. Xəbər verdiyimiz kimi, Xarici İşlər Naziri Ceyhun Bayramov Fransanın Avropa və Xarici İşlər Naziri Catherine Colonna ilə görüşdən sonra birgə mətbuat konferansı keçirilib. Nazir jurnalistləri açıqlamasında Laçın-Xankəndi yolunda qoyulan nəzarət buraxılış məntəqəsindən danışıb. Beynəlxalq Ədalət Məhkəməsinin qərarında yolun 3 istiqamət üzrə istifadəsindən gedir söhbət, bu vətəndaşlar, yüklər və nəqliyyat vasitələri və bu 3 istiqamət üçün yol açıqdır və bundan öncə də, bundan sonra da bu istiqamətlər üçün açıq olacaq. Ancaq mən də xanım nazirin yadına salmaq istərdim ki, 1993-cü ildən qüvvədə olan Birləşmiş Millətlər Təşkilatının Təhlükəsizlik Şurasının 4 qətnaməsində heç bir qeyd şərt yox idi. Onlar birmənalı və şərsi şəkildə erməni silahlı qüvvələrinin Azərbaycan ərazisindən çıxarılmasını tələb edirdi və bu BMT Təhlükəsizlik Şurasının qərarları idi. Ancaq nədənsə biz bu illər ərzində Fransanın da birbaşa Ermənistana bu tələbinin qoyulmasının da şahidi olmamışdıq. Ceyhun Bayramov sülh danışıqları ilə bağlı hazırki vəziyyətə də diqqət çəkib. Onun sözlərinə görə yaxın zamanda Ermənistanın danışıqlar masasına qayıtması gözlənilir. Əfsuslar olsun ki, Ermənistan tərəfinin qeyri-konstruktiv mövqeyinə görə ötən ilin noyabr ayından etibarən tərəflər arasında fiziki görüşlər baş tutmamışdır və görsənən ondan ibarət ki, indi beynəlxalq partnyorların çoxsaylı təkidləri və çağırışlarından sonra gözlənilir ki, yaxın zamanda Ermənistanın danışıqlar masasına qayıtması gözlənilir. Azərbaycan tərəfi dəfələrlə elan etmişdi ki, bunu hər zaman etməyə hazırdır. Eynilikdə fiziki görüşlərin keçirməməsi ilə yanaşı olaraq şərtlərin verilməsi prosesi, hansın ki Ermənistan elan etmişdi ki, bu prosesdən çıxmayıb və burada konstruktiv işləməyə hazırdır. Burada da ciddi ləngimələr var idi və son dəfə biz Ermənistandan sülh müqaviləsi ilə bağlı şərtləri alınmasına 6 həftədən çox vaxt getdi. Bu da ki, heç zaman ondan öncə prosesin gedişatı ilə üst-üstə düşmür. Nəqliyyat kommunikasiyaların açılması, delimitasiya prosesi olduqca önəmli istiqamətlərdir. Bu istiqamətlərdə də son bir neçə ay ərzində bəlli bir işlər geçsə də, ancaq hesab edirik ki, onlar daha intensiv və daha dinamik gedə bilərdilər. Catherine Colonna isə mətbuat konferansı zamanı iki ölkə arasındakı münasibətlərdən danışıb. O, Fransa ilə Azərbaycan arasındakı əlaqələrin yaxşı bazasının olduğunu bildirib. Siz bizim iki tərəfli münasibətlər haqqında danışdınız. Mən çox qısaca olaraq qeyd etmək istəyirəm ki, bununla çox əla bizim bazamız var. 30 il ərzində, mədəni sahədə, universitet təhsili sahəsində, nəqliyyat, daşımalar, energetika sahəsində, ayrı-kosmik sahədə əlaqələr olubdur və biz bunu, ilə siz bunu qeyd etdiniz, biz bunu nail olduq. İndi baxmalı ki, bu münasibətləri daha da hansı geniş şəkildə biz genişləndirməliyik. Biz əslində nahar fasiləsi zamanı da hələ söhbətimizi davam etdirəcəyik sizinlə və bizim xanım səfirlərimiz
buradadır. Sizin karşınızda artık böyle bir vəzifə dayanır. Gəlin, mən burada öz komandamla gelmişim. İstərdim ki, mən də həmçinin qeyd edim ki, siz də müəyyən diplomatları ayırasınız ki, cənab nazir gələn aylar ərzində bu işləri davam etdirsin və sizi Parisdə gözləyirəm, cənab nazir. Çox sağ olun. Müdafiə Nazirliyi və Türkiyənin Baykar şirkəti arasında Azərbaycanda pilotsuz uçuş aparatlarının birgə istehsalına dair niyyət protokolu imzalanıb. Bu barədə Baykar şirkəti məlumat yayıb. Qeyd olunub ki, protokolu Baykarın baş direktoru və Azərbaycan Müdafiə Nazirinin müavini imzalayıb. Və davam edirik. Türkiyənin Konya şəhərində yerləşən aviabazada müxtəlif ölkələrin hərbi qulluqçularının iştirakı ilə keçirilən Anadolu Qartalı 2023 Beynəlxalq Taktiki Uçuş Təliminin açılış mərasimi olub. Müdafiə Nazirliyindən verilən məlumata görə əvvəlcə iştirakçılara təlimin məqsədi və keçiriləcəyi ərazi barədə briefinglər təqdim edilib. Sonra təlimin ssenarisi, qarşıya qoyulan tapşırıqlar və icra olunacaq fəaliyyətlərlə bağlı iştirakçılara xəritə üzərində məlumat verilib. Qeyd edək ki, beynəlxalq təlimdə ölkəmiz hərbi hava qüvvələrinin hərbi qulluqçuları və aviasiya vasitələri ilə təmsil olunur. Xankəndi-Laçın yolunda Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus ümumilikdə 12 avtomobil növbəti dəfə sərbəst hərəkət edib. Belə ki, təşkilata məxsus 8 minik və 4 yük avtomobili Laçından Xankəndi istiqamətinə gedib. Bununla da gün ərzində yolda hər iki istiqamətdə maniyyəsiz keçən Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus nəqliyyat vasitələrinin sayı 21-ə çatıb. Ekofəallarımız düz 137 gündür ki, Laçın yolunda Qarabağdakı faydalı qazıntı yataqlarımızın istismarına qarşı dinc aksiya keçirir. İndi sizə gün ərzində baş verənlər barədə ən son xəbərləri təqdim edəcəyik. Əməkdaşımız Xəyal Süleymanov bizlə canlı bağlantıdadır. Salam Xəyal, buyur ən son xəbərləri səndən eşidək. Axşamınız xeyirli olsun Aynur, sizi və tamaşaçılarımızı Laçın Xankəndi yolunun Şuşadan keçən hissəsində Ekofəallarımızın aksiya keçirdiyi ərazidən salamlayırıq. Bugün aksiyanın artıq bildiyiniz kimi 137-ci günüdür, artıq 137-ci gün sona çatır. Gün içərisində nələr yaşandı, nələri müşahidə etdik, bunları sizin və tamaşaçıların diqqətinə çatdırmaq istəyirik. Belə ki, səhər saatlarından bu yana həm Rusiya Sülh Məramlı Qüvvələrinə məxsus, həm də Beynəlxalq Qırmızı Xaç Komitəsinə məxsus avtomobillərin həm Laçın istiqamətinə, Həm də Xankəndi istiqamətində heç bir maniyyə olmadan hərəkətini müşahidə etdik. Səhər saatlarında və günorta saatlarında
Beynəlxalq Qırmızı Xaç Komitəsindən məxsus avtomobil, toplam 21 ədəd avtomobilin Laçın və Laçın həm Laçın istiqamətinə, həm də Xankəndi istiqamətinə maneəsiz hərəkətini müşahidə etdik. Eyni zamanda 90-dan artıq da Rusiya Sülh Məramlı Qüvvələrinə məxsus hərbi maşınların da hərəkəti tam maneəsiz şəkildə təşkil olundu. Və bu onu deməyə əsas verir ki, yolun bağlı olması, erməni tərəfinin uydurmuş olduğu yolun bağlı olması iddiaları tamamilə cəfəngdir. Yol humanitar keçidlər üçün, humanitar məqsədlər üçün açıqdır. Hazırda şu aksiya ərazisində, Şuşa şəhərinin ərazisində hava qeyri-sabit hava şəraiti müşahidə olunur. Ancaq bu aksiya iştirakçılarında hər hansı bir ruh düşkünlüyü yaratmır. Onlar öz ilk gündəki kimi əzmlə davam edirlər və 4 aydan artıqdır ki, aksiya davam edir. Onlar öz tərəfləri, haqlı tərəfləri sonuna qədər yerinə yetirilənə qədər aksiyalara davam edəcəklərini bildirirlər. Bizdən hələlik bu qədər Aynur. Əlavə məlumat olduğu təqdirdə yenə də tamaşaçılarımızın və sizin diqqətinizə çatdıracağıq. Söz sizdədir. Təşəkkür edirik Xəyal. Bir daha qeyd edim ki, bizlə canlı bağlantıda Şuşaya zəm olunmuş bizim əməkdaşımız Xəyal Süleymanov idi. O Laçın-Xankəndi yolunda keçirilən dinc aksiya ilə bağlı ən son xəbərləri bizim nəzərimizə çatdırdı. Biz isə davam edirik. Ermənistanda Azərbaycana qarşı təxribat xarakterli vərəqələr yayılıb. Bu barədə Ukraynalı fəallar Telegram kanallarında məlumat paylaşıb. Həmin vərəqədə Azərbaycan, Ukrayna və İsrail bayraqları yandırılmış formada təsvir edilib. Həmçinin erməni və fars dilləri bizim ümumi düşmənlərimiz var deyə qeyd edilib. Xatırladaq ki, son dövrdə Ermənistanda Azərbaycana qarşı bu tip təxribatların sayı artıb. Azğınlaşan ermənilər məqam düşdükcə Azərbaycan və Türkiyə bayraqlarını yandırırlar. Buraxılışımız öz axarında davam edir. Kipr'da Rus evi kimi tanınan Elm və Mədəniyyət Mərkəzinin binasında güclü yanğın baş verib. Hadisə ilə bağlı müxtəlif iddialar səsləndirilir. Yanğın zamanı xəsarət alan olmayıb. Kiprin Nikosiya şəhərində Rusiya Elm və Mədəniyyət Mərkəzinin binasında güclü yanğın baş verib. Alov Rus evinə ciddi ziyan vurub, hadisə zamanı insan tələfatı və xəsarət alan olmayıb. Yanğının səbəbi ilə bağlı müxtəlif ehtimallar səsləndirilir. İddialara görə naməlum şəxslər Molotov kokteylindən istifadə edərək Rus evini qəsdən yandırıblar. Həmçinin təmir işləri zamanı təhlükəsizlik qaydalarına əməl edilmədiyinə görə yanğın baş verdiyi ehtimal edilir. Hazırda Kipr polisi hadisənin səbəblərini araşdırır. Maraqlısı isə odur ki, yanğın Kipr məhkəməsi adada yaşayan bir qrup rusiyalılara keçən ilin yayında bıçaqla hücum edən Ukrayna vətəndaşına hökm çıxarandan bir ay sonra baş verib. Hadisə zamanı isə naməlum şəxs tərəfindən binanın düz qarşısında Ukrayna hərbiçilərinə məxsus gizir nişan asılıb. Yanğın yerinə Rusiyanın Kipr'dəki diplomatik missiyasının rəhbəri Murad Ziyazikov gələrək polis nümayəndələri və yanğın söndürənlərlə görüşüb. Rusiya Ukraynada hərbi əməliyyatlarını davam etdirir. Bir müddət öncə isə Baxmut ətrafında şiddətli döyüşlərin getdiyinin şahid olduq. Bəs hazırda Baxmut kimdədir? Donetsk vilayətindəki son vəziyyətlə bağlı sujetimiz var. Baxaq. Donetsk vilayəti bir ildən çoxdur davam edən Rusiya-Ukrayna müharibəsinin ən qaynar nöqtəsi olaraq qalır. Vilayətin Baxmut və Avdiyevka şəhərləri ölkədə gedən müharibənin demək olar ki, taleyini həll edən mərkəzə çevrilib. Bəs hazırda şəhərdə vəziyyət necədir? Məsələ ilə bağlı Donetsk vilayətinin hərbi administrasiyasının rəhbəri Pavel Kirilenko Baku TV-nin Şərqi Avropa bürosuna açıqlama verib. Naybolye gorячими остаются направления Baxmut, Avdiyevka və Uqlidar müharibənin ən qaynar nöqtələri olaraq qalmaqdadır. Mariupol və Volnokhava istisna olmaqla Donetsk vilayətində indiyədək 1436 mülki şəxs həlak olub, 3434 nəfər yaralanıb. Qeyd olunan iki şəhərdə ölənlərin sayını və Rusiya tərəfinin törətdiyi cinayətləri biz yalnız həmin ərazilər işğaldan azad edildikdən sonra müəyyən edə bilərik. Rusiya ordusunun planlarını alt-üst edən və ərazisinin üçdə biri Ukraynanın nəzarətində olan Baxmutda amansız döyüşlərin getməsi səbəbindən şəhərə giriş məhdudlaşdırılıb və təxliyə işləri dayandırılıb. Baxmut demək olar ki, tamamilə məhv edilib. Lakin əlçatan olan ərazilərə humanitar yardımın, ərzaq məhsullarının və gigiyena vasitələrinin çatdırılması həyata keçirilir. Cəbhə xəttindən uzaq şəhərlərə gəlincə, orada salamat qalan obyektlərin fəaliyyəti davam etdirilir. Obyektlərin infrastrukturu, которые уцелели, они функционируют. Qeyd edək ki, hazırda Donetsk vilayətində əks hücuma başlayan Ukrayna silahlı qüvvələri Rusiya ordusunu Baxmutda dayandırmağa nail olub.
Son illər Türkiyə uğurlu xarici siyasətlə yanaşı, həm də müdafiə sənayesini sürətlə inkişaf etdirir. Məhz bunun nəticəsidir ki, qardaş ölkə əsas söz sahibinə çevrilib. Bunun təməlində isə təbii ki, Prezident Rəcəb Tayyip Erdoğanın yürütdüyü düzgün siyasət dayanır. Artık Kızılay'ın içerisinde dağınık Milli Savunma Bakanlığı, Türk Silahlı Kuvvetleri olmayacak. Düşmana korku, dosta güven veren bir yapıyı burada meydana getirmiş olacağız. Türkiye'nin müdafiə sənayesi uğurla inkişaf edir. Ölkə daxilində və xaricində əldə edilən ardıcıl uğurlar da bunun bariz nümunəsidir. Təbii ki, müdafiə sənayesinin son 20 ildə daha sürətli inkişafa qədəm qoyması Prezident Rəcəb Tayyip Erdoğanın adı ilə bağlıdır. Məhz bunun nəticəsidir ki, qardaş ölkə bugün dünyada mühüm güc mərkəzlərindən birinə çevrilib. 2002 yılında 62 tane proje yürütülürken 2022 yılında bu yıl dahil olmak üzere yaklaşık 800'e yakın proje savunma sanayinde yürütülmektedir. Bu geçen 20 yıl içerisinde Türkiye kendi topunu, kendi tankını, kendi uçağını, kendi insansız İHA ve SİHA'larını yapar hale gelmiştir. Türkiye müdafiə sənayesinin dinamikliyinin ən vacib göstəricisi kimi bu sahə üzrə şirkətlərin sayının 56'dan 1500'ə çatdığını xüsusilə vurğulamaq lazımdır. Lakin qardaş ölkə bununla kifayətlənmir. Hazırda da böyük layihələr üzərində işlər aparılır və yeni planların reallaşdırılması nəzərdə tutulur. Bugünlərdə Türkiyə istehsalı olan, Türkiyənin müdafiə sənayesinin istehsalı olan PUA'ların alınması üçün dövlətlər növbəyə düzülüblər. Ve aynı zamanda Türkiye hedef seçib ki, yaxın perspektivdə en müasir qırıcı təyyarələrə, hücum təyyarələrinə malik olacaq. Yeri gelmişken hal-hazırda onların sayı Türkiyədə 200'dən çoxdur. Ve aynı zamanda PUA'ların təkmilləşdirilməsi prosesi gedir. Türkiye hərbi donanmasının en müasir gəmilərlə təminat istiqamətində adımlar atılır. Ve yaxın perspektivdə Türkiye sözün həqiqi mənasında dünyanın aparıcı 10 hərbi gücü sırasında ilk 5'liyə daxil olacağı istisna deyil. Statistikaya nəzər salanda da Türkiyə Milli Müdafiə Sənayesinin Erdoğan hakimiyyəti dövründə necə inkişaf etdiyini dəqiq görmək mümkündür. Təkcə son 5 ildə Türkiyənin silah ithalı 59% azalıb, silah ixracı isə 30% artıb. Bu isə rəsmi Ankara'ya regional və qlobal işlərdə daha böyük rol oynamağa mühüm imkanlar yaradır. Sahada və masada güçlü diplomasinin ancak güçlü bir savunma sanayi ile mümkün olduğunu gördük. Bu anlayışla hedefimizi tam bağımsız savunma sanayi olarak belirledik. Sıradakı sujetimiz görkəmli alim, oftalmoloq Zərfə xanım Əliyevanın anadan olduğu kəndlə bağlıdır. Görkəmli alimin anadan olmasının 100 ili ilə bağlı əməkdaşlarımız Naxçıvanın Şahtaxtı kəndində olublar. İzləyək. Bu il görkəmli alim, oftalmoloq Zərfə xanım Əliyevanın anadan olmasının 100 illiyi tamam olur. O, 1923-cü il aprelin 28-də həkim Əziz Əliyev və Leyla Əliyevanın ailəsində dünyaya göz açıb. Naxçıva Muxtar Respublikasının Kəngərli rayonunun Şaxtaxtı kəndi Zərfə xanımın doğulduğu, böyüyüb boya başa çatdığı kənddir. Zərfə xanımın özünün insanlığı, vətənpərvərliyi, onun insanlara yanaşması Azərbaycan qadınının üçün bir meyar olub. Çünki Zərfə xanım onunla ünsiyyətdə olan şəxslər onun haqqında çox yaxşı, çox görkəmli fikirlər deyirlər. Və Zərfə xanım Əliyeva eyni zamanda bir pedagog olubdur. Çünki o, Azərbaycan həkimləri təkmilləşdirmək institutunda uzun müddət həkimlərin təkmilləşdirilməsi sahəsindən çalışaraq fəaliyyət göstəribdir. Ondan əlavə olaraq Zərfə xanım Əliyeva Azərbaycanda həmin dövrdə geniş yayılmış xəstəliklərin, peşə xəstəliklərin müalicəsi sahəsində çox mühüm addımlar atmışdır. Kənddə görkəmli alimin adını daşıyan məktəb də mövcuddur. Təhsil müəssisəsi 2005-ci ildə Prezident İlham Əliyevin iştirakı ilə istifadəyə verilib.
Görkəmli oftalmoloq alim akademik Zərfə xanım Əliyevanın adının əbədiləşdirildiyi ünvanlardan biri də Şahtaxtı kənd tam orta məktəbidir və bu məktəbdə giriş hissədə görkəmli oftalmoloqun büstü qoyulub və eyni zamanda burada xatirə muzeyi yaradılıb. Muzeydə isə görkəmli alimin həyat və fəaliyyətinin müxtəlif dövrlərini əks etdirən fotoşəkillər, onun elmi məqalələri və digər maddi mədəniyyət nümunələri sərgilənir. Bu məktəbdə onun adının əbədiləşdirilməsi üçün foyedə onun büstü qoyulmuşdur və Şataxtı kəndində tam orta məktəbində onun xatirəsinin əbədiləşdirilməsi üçün onun həyatını, fəaliyyətini əks etdirən fotolardan, kitablardan ibarət muzey yaradılmışdır ki, burada da mütəmadi olaraq qonaqlarımız olur, məktəbinin müəllim heyəti, şagirdləri, digər idarə müəssisə və təşkilatlardan burada Şataxtı kəndində muzeylə tanışlıq çərçivəsində görüşlər keçirilir və tədbirlər keçirilir. 100 il bundan öncə bu kənddə dünyaya göz açan akademik Zərfə xanım Əliyeva Azərbaycan tibb elmində işıqlı yol açdı. O, təkcə xatirəsinin əbədiləşdiyi ünvanlarda deyil, həm də səhiyyə sayəsində dəyərli tövbələri olan alim, mehriban həyat yoldaşı və qayğıkeş ana kimi qəlblərdə yaşayır. Formula 1 Azərbaycan Qran Prisi ilə əlaqədar Baş Dövlət Yol Polisi İdarəsi sürücülərə müraciət edib. Müraciətdə nə deyilib, bunu sıradakı sujetdən biləcəksiniz. 2020 Formula 1 Azərbaycan Qran Prisi ilə əlaqədar bəzi küçə və prospektlərdə hərəkətin məhdudlaşdırıldığını nəzərə alaraq, xüsusilə paytaxtın cənub qapısında yol hərəkət təhlükəsizliyinin təmin edilməsi və nəqliyyat sıxlığının qarşısının alınması məqsədi ilə sürücülərdən xahiş olunur ki, cənubdan mərkəzə doğru, yəni Azneft və Neftçilər dairəsinə alternativ kimi Bakı Salyan yolunun 14-cü kilometrliyindən Dökbatan dairəsi istiqamətində 3-cü kənar dairəvi yolla 20 yanvar və ya yeni yasamal ərazisindən keçməli hərəkət etsinlər. Eyni zamanda 20-ci sahə Bayır qəsəbəsində yaşayanlar isə qəsəbənin daxili yolları ilə Qurban Abbasov küçəsindən keçməklə, Teymur Elçin, Mehdi Hüseyin və Lermontov küçələri ilə mərkəzə doğru hərəkət etmələri tövsiyə olunur. Bununla yanaşı yol hərəkəti iştirakçılarından yarışın keçirildiyi müddət ərzində fərdi mini avtomobillərindən mümkün qədər az istifadə etmələri, şəhərin mərkəzi hissəsinə yalnız ictimai nəqliyyat vasitələri ilə hərəkət etmələri xahiş olunur. Elə insanlar var ki, əksəriyyətimizin yararsız bildiyi tullantılardan maraqlı əl işləri yaradır. Eyni ilə sıradakı sujetimizin qəhrəmanı kimi. Zaqatalalı gəncin taxta parçalarından hazırladığı musiqi alətləri nəinki hər kəsin marağına səbəb olub. Hətta onu sosial şəbəkələrdə məşhurlaşdırıb. Əməkdaşlarımız həmin fenomenlə həmsöhbət olublar. Zaqatalanın Yuxarı Tala kənd sakini 26 yaşlı Asif Qurbanov fəhlə işlədiyi tikintidə lazımsız atılmış tullantılardan simli musiqi aləti hazırlayıb. O, alətə asitar adını verib. Saz, gitara və taburda ifadə bilən Asif Qurbanov deyir ki, musiqiçi olsa da el şənliklərinin olmadığı günlərdə tikintilərdə fəhlə işləyərək ailəsinə qazanc aparır. Burada da fikirləşdim ki, həm musiqidən uzaq qalmayım deyə, barmaq vərdişdən düşməsin deyə nəsə bir şey yaradım da burada, nəsə bir şey hazırlayayım ki, həm buradakı ustalara da xoş olsun, özümə də xoş olsun, faydalı olsun. Birinci bu aləti hazırladım. Bu alətə də çox sadə bir alət oldu. 2 mismar, 1 ip və 1 taxtadan hazırladım. Burada bir hardasa bir 5-6 ifa eləmək olur. İmkanları az olduğu üçün, 1 ipdən olduğu üçün. Sonra fikirləşdim ki, bu aləti daha da təkmilləşdirim, daha da fərqli ifalar edə bilərəm. Ondan sonra bu aləti hazırladım. Bu da taxtalardan, tullantılardan, konserva qabından, balıqçı cilkasından, kibrit çöpü, mismarlardan hazırladım. Hər bir işi mükəmməl görməyə çalışan qəhrəmanımız düzəltdiyi alətdəki ifası ilə sosial şəbəkə istifadəçilərinin də marağına səbəb olub. Bir anda hər kəs onun ifalarını paylaşmağa başlayıb. Notlarını özüm musiqiçi olduğum üçün, ud alətində də bir neçə dəfə ifa elədiyim üçün təxmini hissiyyatla buradan
qeyd edirəm, duya bilirəm notların harada olduğunu, necə olduğunu. Köklənməsinə gəldikdə isə mən öz musiqi alətlərimi bu telefonda proqram vasitəsilə kökləyirəm. Bu daha rahatlıq verir mənə. Bu aləti də yenidən gitara kökü kimi birinci alətimi, ikinci alətliyə belə köklədim. Yəni fərqli-fərqli köklərə vermək olur bunu. Yəni fikirləşirəm ki, bu aləti yenidən iki sim də əlavə edim və bu hissəsini də daha böyütərək daha imkanlarını genişlədim, səslənməsini gücləndirim. Şimal Qərb bölgəsində simli alətlərin ifaçısı kimi öz sözünü deməyə bacaran Asif, gələcəkdə daha da təkmilləşdirilmiş musiqi alətləri hazırlamağı düşünür. Beləcə bu saatda sizə çatdıracaqlarımız bu qədər. Siz isə gördüklərinizi və sizi narahat edən məsələləri bizim qaynar xəttimizə bildirə bilərsiniz. Bundan əlavə hər zaman yenilənən xəbərlərimizi Baku TV saytından, YouTube kanalından, eləcə də Instagram, Telegram, Facebook və TikTok səhifələrimizdən də izləyə bilərsiniz. Növbəti xəbər buraxılışımız saat 23-dədir. Baxmağı unutmayın. Sağ olun, sağlıqla qalın.